Azərbaycanda elərikləri, haqsızlıqları belə cürə baxdılarına, qoş dəmir yumruğu vursun ki, geç qaldı, xalq aldı Qarabağı. Göcəli rayon sakini Eldar Həsənov deyir ki, 15 il istifadəsində olan torpaq qeyri-qanunlu olaraq Canvaryon İcra Hakimiyyəti tərəfindən əlindən alınıb. Onun icarə müqaviləsi yenilənmir. Dəfələrlə aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq problemi hələ də həll olunmur. O, ölkə başçısından kömək istəyir. Mənim şikayətim onunla bağlı Canvaryon rayon İcra Hakimiyyəti mənə qarşı haqsızlıq edir. Devlətimizin qanunlarını yerinə yetirmir. Mənim örüş sahəm var, icarəmdə örüş sahəsi var. 15 il mən onu icarəyə götürmüşəm. Hal-hazırda onun müddəsini uzatmalı, icarə müqaviləsinin müddəsini uzatmalı. Keyif gəlirəm, çox xahiş edirəm, minnət edirəm, o müqavilənin müddəsini uzatmır. O köhnə başçının vaxtında yenə mənə belə işgəncələr vermişdilər. Məhkəmələrə düşmüşəm. 9 dəfə məhkəmə olub, məhkəmə başı olub. O görəm, o icra başçının, köylə başçısı, Nizaməddin Quliyevin verdiyi saxta sərəncamlar ləğv olunur. Ondan sonra bu, o Quliyev keçdi, bu Quliyev gəldi, dedim, bu Quliyev gəldi, kömək edəcək. Elə bu Quliyev də o köhnə Quliyev kimi yenə mənə işgəncələr verir, mənə çox zulümlər verir. Mənim təsərrüfatımla məşğul olmağa, mənim baxışım qalmır, mənə çox ağır çəsinliklər verir. Mənə cavab verib birinci səfər məncərə hakimiyyətinin qəbuluna, sədə icra hakimiyyəti qəbuluna gedəndə belə cavab verir ki, gör sakinliyə görən boyda torpaq vermək olmaz. Mən ona sual vermişəm. Bəyaxşı, mənim bacımın oğlu görən boyda Qarabağ döyüşündə həlak olur. Bax, o nə səhər olur? Mən bacımın oğlunu Qaysar mənə verir, mən də sənin torpağını verim. O mənə arzıqlanır, deyir ki, sən belə prokuratura verəcəm, belə məni qorxudur. İndi hal-hazırda bizim Göygöl rayon Fənarlar kəndində mənim yaxın olan qovumun Qarabağ müharibəsində iştirak edir. Adı da var, Elvin Hüseynov. O erməninin qırıcı samalyosunu vurur. Mənim barımı o şəhid olur. Samalyosun bizim mənim qovumum, yaxın istəyirim, erməninin samalyosunu vurur. Burada mənə olmaz mı ki? Görən boyda o torpaqdan istifadə edəm, həmin o mənim barımın şəhid olan oğlunun, onun qardaşlarının heyvanını saxlanım, köməklər. Mənim o samolyotu vuran qohumum, ona bir kömək edirəm. Mənə çox işgəncələr verildi. 9 dəfə məhkəmə baxışı olub, o məhkəmə baxışlarını yerdə Görən boyrayan icra hakimiyyəti icra eləmir, yerinə yetirmir. Coranboy rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev, iki müavinləri Rafət Qurbanov və Ceyhun Həsənov. Bunlar birlikdə mənə çox zulümlər verir. Rafət Qurbanov. Bu torpağı mənim əlimdən alıb başqasına vermək istəyir. Bu torpaqdan 15 il mən bu sərəncamla, bidarla, sənətlə, Sərdəsnamə ilə, Devlət Nazirlər Kabinetinin qərarına, torpaq komitəsi, bundan 15 il istifadə edirəm. Hal-hazırda 2 il mən həmin yaylaqda heyvanı saxlamışam, icarəm haqqını keçirmişəm, o icarə haqqını keçirməyimə baxmayaraq mühafizəliklər göstərilir. Mən oradan o torpaqdan çıxartmağa. Məhkəmənin, bizim qəsnamələri, ali orqanlarımız məhkəmədir. Onları icra eləmirlər. Sonra mən gəlib jurnalist aparmışam. Orada keçən il başqa bir nəfəri oraya aparıb salmış ki, mənim əlimdən qeyri-qanun olaraq alsınlar. Jurnalistlər gedib həmin torpaqda, o yerdə mənim o icarəmdə olan torpaqda çəkiliş aparıblar. O başqa adama söz verdikləri adam oraya veş söymüşdü. O veşi jurnalistlərimiz gedib haqqı adaləti ortalığa gətirdiyinə görə orada o veşlərini götürdülər, çıxartdılar, jurnalistlərin seyirmə verənlər sonra ki, gördülər ki, bu bir yer. Mən Daşınmaz Əmlakı Restor xidmətində torpaq almadım. Nə qədər yalvarırım, xahiş edirəm, minnət edirəm ki, mənim icarə müqaviləmi artırın. Bu işləri Rafət Qurbanov ən başında duran, köhnə başçının vaxtında işləyən bir mavin köhnə başçını çıxartdılar. Sağ olsun, qurban olun, bizim prezidentimizə köhnə başçının Nizaməddin Quliyevin haqqını verdi, onun o xalq elədiyi zulümləri canlı tutardı cəma. İndi Rafət Qurbanov onun mavinidir.
Yani gelip hemen o gene o eledi kimi Gölümboy rayonunun fermer kesefaklarına, meydan adamlarına haksızlık edildi. Gölümboy rayonunda büyük narazılık var. Bizim prezidente kurban olun. Onun demir yumruğuna kurban olun. Azerbaycan'da elerikleri, haksızlıkları, böyle icra baktılarına koş demir yumruğu vursun ki geç kaldı, halk aldı Qarabağı. Sonra bizim işler orada mevzuldu. Ona göre haş edilen bizim prezidentimizden, Devlet Tehlikesizlik Komitesi'nden, Gölümboy rayon icra hakimiyetini, onun mamini Rafet Kurbanov'u, Ceyhun Hasanov'u nazarete götürsün, xalqa bunları vermekdə ona bir çəkilsin. Məsələ ilə bağlı video materialları da keçən tərəflərində mövqeyini işıqlandırmağa hazırıq.